Azon terapiya qanın oksigen qazı ilə zənginləşdirilməsidir. Bu dəfə sizə alman azonu haqqında məlumat verəcəyik. İdmançımıza alman azonu eləyəcəyik. Alman azonu bizdə Almanya'da istehsal olunmuş flakondur. İçərisində sitratı var, 100 ml qanına çəkirik və 100 cc 20 qama azonla azonlayacağıq. Təzədən azonu ötürəcəyik, yəni qanını ötürəcəyik xəstəyə. Pasiyentimizə azon üstünlükləri çoxdur. Qan dövranını yaxşılaşdırır, immun sistemi gücləndirir, antioksidant təsiri var. Əsas odur ki, damarların elastikliyini artırmaqla eritropoyezi yüksəldir, maddələr mübadiləsini sürətləndirir. Demək olar ki, təzyiqi normallaşdırır, şəkəri normallaşdırır, periferiyada qan dövranını sürətləndirir. Antibakterial, antivirus, antifungal effekti çox güclüdür. Salutem aparatıdır. Burada mən 20 qama ilə 100 cc azon yedim. Azon götürürüm. İmkanımızı azonlayacağım. Götürəcəyik pasiyentimizi. Qanımızı azonluyoruz. 100 ml qanın pasiyentin qanını 100 cc 20 qama azonla azonladı və pasiyentin qanını özünü götürdü. Azon terapiya bir çox xəstəliklərin müalicəsinin əsas hissəsini təşkil edir.